Hörmətli seçicilər, Yeni Azərbaycan Partiyası növbədən kənar seçicilərə öz lideri ilə, xalqın lideri ilə, bütün dünya Azərbaycanlıların lideri İlham Əliyev ilə gedir. İlham Əliyevin 20 il ərzində Azərbaycanın inkişafındakı tarixi rolu müqayisəsizdir. Cənab İlham Əliyevin rəhbərliyi altında Azərbaycan torpaqlarını işğaldan azad etdi, ərazi bütövlüyünü bərpa etdi, suverenliyini tam bərpa etdi və 20 il ərzində dünyanın ən qüdrətli ordusunu yaratdı. 20 il ərzində Cənab İlham Əliyevin rəhbərliyi altında Azərbaycan başqa dövlətlərin 100 il ərzində keçə bilmədiyi sosial-iqtisadi inkişaf tərəqqi dövrü keçdi. Məhz növbədən kənar seçkilərdə Cənab İlham Əliyevin əsas məqsədi Azərbaycanın yeni dövrü üçün konsepsiyasını həyata keçirmək, Azərbaycanı qüdrətli dövlətə çevirmək, Azərbaycan xalqını dünyanın xoşbəxt xalqlarından biri etməkdir. Və məhz bu yolda bütün seçiciləri, bütün Azərbaycan vətəndaşlarını seçkilərdə fəal iştirak etməyə, Azərbaycan xalqının lideri Cənab İlham Əliyevə səs verməyə dəvət edirəm.